Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məhsəti qəsəbəsində, yəni keçmiş Seviş qəsəbəsində 10 nömrəli marşrutun son dayanacağına çox yaxın bir məsafədə 4 sot torpaqda 2 böyük otağı, eyni zamanda 1 böyük sal olan, bax belə bir həyət evi satılır. Qiyməti 38 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda zalını görürsünüz. Zalın uzunluğu 10 metrdir. Eni 5 metrdir. Ola bilsin videoda bir balaca kiçik görsən, ancaq ölçüsü konkretini bu cürdür. Sənədi ilkin sənəddir, ancaq burada plus var ki, belə bir plus var ki, yəni çıxartmaqda dediklərinə görə, yəni ev sahibinin dediyinə görə problem yoxdur. Yəni, bax belə bir sözdə dedim, indi isə ikinci otağı göstərirəm. İkinci otağın uzunluğu 7, eni isə 5 metrdir, orta təmirlidir. Harada yerləşməyini dedim, yəni Seviş qəsəbəsində, 10 nömrəli Məhsəti qəsəbəsində 10 nömrəli marşrutun son dayanacağına yaxın bir məsafədir. Təxminən ola bilər maksimum 200 metr. Bura isə ikinci otaqdır. Düzdür, ikinci otaq bir balaca səliqəsizdir, ancaq bu cürdür. Ölçüsü də 7-nin 5-ədir. Yenidən deməli otağı sizə göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 38 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi mətbəğinə keçirəm. Mətbəği 5-in 5-ədir. Bax, necə görürsünüz, bu cürdə var. Ölçüləri, yəni konkretini belədir. Ola bilsin, videoda bir balaca kiçik görsənsən, ancaq həqiqətən ölçüləri, necə deyirəm, bu cürdə var. İndi baxçasına və deməli məhəlləsindən keçirəm. Sol tərəfdə hamamdır. Hamam təmirlidir, piti minutqadır. Stil sistemi, bax, hamamı bu cürdür. Bax, gördüyünüz kimi, belə bir həyət evinin qiyməti 38 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda baxçasını görürsünüz, toys məhləsini görürsünüz. Məhləsi, bax, bu cürdür. Dörd tərəfdən kubiklə hörülüb. İndi isə yenidən deməli məhləsini göstərirəm. Bax, bu cürdür evin xarici görünüşü. Məhlə tərəfdən 4-ün 5-ə tövləsi var. Yəni, bəzi adamlara bu çox mühüm lazım olur. Ona görə bunu dedim. Eyni zamanda 2 bak var. Baxın, 1-2 ton. Hər ikisi 2 tonluqdur. Dediklərinə görə bundan başqa badvalı var. 2 qat kubiklə hörülüb. Burası baxçasıdır. Bax, belə bir həyət evinin qiyməti 38 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.